Koç Burcu, 15 Ağustos 2023 il. Gün sizi təəccübləndirəcək. Ancaq elə gözlənilməz hadisələr baş verəcək ki, özünüz də məəttəl qalacaqsınız. Bu vəziyyətdə özünüzü necə ələ almalı və necə davranmalı olacağınıza tez qərar verə biləcəksiniz. Günün əvvəlində sizə yaxın olan insanlara kömək etmək üçün öz işlərinizi bir kənara qoymalı olacaqsınız. Elə hadisələrlə qarşılaşacaqsınız ki, dərhal çözüm yolu axtarıb tapmalı olacaqsınız. Maraqlı və çətin vəziyyətlərdən çıxa biləcəksiniz. Çalışın günorta vaxtı çox işləməyəsiniz. Bu saatlarda çətin işlər planlaşdırmamaq daha yaxşıdır. Bütün ciddi söhbətlər təxirə salınmalıdır. Biraz dincəlin, özünüzü daha yaxşı hiss edəcəksiniz. Buğa Bürcü, 15 Ağustos 2023 il. Bugün içinizdə kiçik bir şübhə belə varsa, aktiv hərəkətlər etməmək daha yaxşıdır. Biraz fasilə edin, istirahət edin. Bugün istirahət edə bilərsiniz və bugün istirahət üçün idealdır. Nəyə önəm verdiyinizi düşünün. Arzularınızı və prioritetlərinizi müəyyən edin. Yeni ideyalarınız və planlarınız olacaq. İşiniz çox olacaq ki, hər şeyə diqqət edə bilməyəcəksiniz. Ancaq vacib həll edilməli tapşırıqlar olacaq. Hər şeyi tək başına düşünməli deyilsiniz. Yaxınlığınızda kömək etməyə hazır olan insanlar var. Onlara üz tuta bilərsiniz. Əkizlər Bürcü, 15 Ağustos 2023 il. Bugün planlar qurmaq asan olacaq, amma onları həyata keçirmək çətin ola bilər. Lazımi məlumatları vaxtında almaq üçün səy göstərməli və ya dəstəyinə ehtiyac duyduğunuz insanlarla danışıqlar aparmalı olacaqsınız. Biraz gözləyin, səbirli olun. Tezliklə vəziyyət yaxşılığa doğru dəyişəcək. O zaman hərəkətə keçərsiniz. Gün çoxdan görmədiyiniz dostları ziyarət etmək üçün münasibdir. Hobinizlə bağlı tədbirlərdə iştirak etmək də faydalı olacaq. Uzun bir dostluğun başlanğıcı, tanışlıq ehtimalı var. Xərçəng Bürcü, 15 Ağustos 2023 il. Əvvəllər qeyri-mümkün görünən işləri etmək yaxşı olacaq. İndi boş yerə vaxt itirməmək önəmlidir. Günə ən vacib işlərlə, ən ciddi söhbətlərlə başlayın. Əvvəllər sizi başa düşməyən və sizi dəstəkləməyən, həmişə tənqidi fikirlər üçün səbəblər tapan insanlarla ünsiyyət qurmaq asanlaşacaq. Ünsiyyət problemlərinin səbəbi sadə anlaşılmazlıqdır. Gün yeni şeylər öyrənmək, məlumat toplamaq və təhlil etmək, həmçinin keçmişi düşünmək, yekunlaşdırmaq üçün əlverişlidir. Bu, sizə hədəflər qoymağa və bundan sonra hara gedəcəyinizə qərar verməyə kömək edəcək. Şir Bürcü, 15 Ağustos 2023 il. Əvvəllər çoxlarını çaşdıran suallara cavab tapmaq şansı olacaq. Bəzi şirlərə başqa insanların təcrübəsi kömək edəcək, bəziləri isə öz müşahidələri ilə kifayətlənə bilər. Fikirlərinizi ətrafınızdakı insanlarla paylaşın, bu onları çox xoşbəxt edə bilər. Tanışlarınızdan biri planlarınızın həyata keçirilməsinə sizə kömək etmək istəyəcək. Onun köməyi sizin üçün önəmlidir. Yeni tanışlarla anlaşmaq asan olacaq. Əslində sizin onlarla düşündüyünüzdən daha çox ümumi cəhətiniz var. Söhbət üçün çoxlu maraqlı mövzular olacaq. Axşam dostlarınızı ziyarətə dəvət edə bilərsiniz. Birlikdə çox gözəl vaxt keçirəcəksiniz. Qız Bürcü, 15 Ağustos 2023 il. Günün necə keçməsindən asılı olmayaraq, əsəbi və narahat olmayacaqsınız. Bu, düzgün qərarlar qəbul edə biləcək və yeni situasiyalarla ayaqlaşa biləcəksiniz. Özünüzə hakim olmanız çoxlarını heyran edəcək. Əvvəllər sizə arxalana biləcəyinə şübhə edən insanlar fikirlərini dəyişəcəklər. Tezliklə onlardan maraqlı təkliflər ala bilərsiniz. Pulla ehtiyatlı olmaq lazımdır. Bugün maliyyə məsələlərinin həllində bir qədər qeyri-ciddiliyə meyilli olacaqsınız. Bu, uğursuz itkilərə səbəb ola bilər. Ehtiyacınız olmayan heç nəyi almayın. Tərəzi Bürcü,
15 Ağustos 2023. il. Səhər saatlarında olan mübahisələrin qarşısını almaq mümkün deyil. Bu zaman hətta sevdiklərinizlə razılaşmaq çətin olacaq. Həyəcanlanmamağa, təxribatlara boyun əyməməyə və hər şeydə sağlam düşüncəyə arxalanmağa çalışın. Belə olarsa, mübahisələrə tez bir zamanda son qoya biləcək və hər kəsin xoşuna gələcək bir həll tapa biləcəksiniz. İşlə bağlı gecikmələrdən narahat olmayın. Onlar gözlənilməz və xoşa gəlməz ola bilər, lakin istədiyiniz nəticəni əldə etməyə mani olmayacaqlar. Əqrəb bürcü, 15 avqust 2023-cü il. Bir neçə gözəl fikir ortaya çıxacaq. Onların heç birini unutmayın. Fakt budur ki, planlaşdırılan hər şey dərhal həyata keçmir. Gələcək üçün qeydlər edin. Bu, bir gün sizə mütləq lazım olacaq. Gün vacib görüşlər üçün münasibdir. Yeni tanışları sevindirmək və ya köhnə tanışlarla dil tapa bilmək üçün səy göstərməyinizə ehtiyac yoxdur. Rəqiblərinizlə belə dostluq edə bilərsiniz. Oxatan bürcü, 15 avqust 2023-cü il. Günün sakit keçəcəyi ehtimalı azdır. Bir anda bir neçə işlə məşğul olmaq və gözlənilməz məsələləri həll etmək lazım ola bilər. Ancaq bu, yaxşı əhval ruhiyyəni və özünə inamı qoruyub saxlamağa mani olmayacaq. Hər şey dərhal alınmayacaq. Buna görə də məqsədinizə çatana qədər işdən çıxmayacaqsınız. Yaxınlarınızla bəzi çətin sualları müzakirə edəcəksiniz. Hamını narahat edəcək şeylər haqqında danışacaqsınız. Xırda fikir ayrılıqları ola bilər. Amma siz buna görə mübahisə etməyəcəksiniz. Günorta ailə işləri ilə bağlı gözəl xəbərlər alacaqsınız. Oğlaq bürcü, 15 avqust 2023-cü il. Günün birinci yarısı xırda şeylərdən narahat olmayın. Gərgin anlardan və ünsiyyətdə çətinliklərdən qaçmağa çalışsanız, çoxları sizi səhv başa düşəcək. İşlərinizə yersiz müdaxilə edəcək və ya lazımsız məsləhətlər verəcəklər. Bu məsələlərə müdrikcəsinə yaxınlaşın. Mənfi emosiyalara yol verməsəniz, vəziyyət tezliklə yaxşılığa doğru dəyişəcək. Günortadan sonra təşəbbüsü ələ ala biləcəksiniz. Bu, həyatın bütün sahələrinə aiddir. İdeyalarınızı bölüşməkdən çəkinməyin. Dolça bürcü, 15 avqust 2023-cü il. Günün birinci yarısında böyük dəyişikliklər gözlənilir. Ancaq qətiyyətlə addım atmağa tələsməyin. Hər şeyi düşünmək, mövcud vəziyyəti anlamaq, sizin üçün həqiqətən nəyin vacib olduğunu başa düşmək üçün sizə biraz vaxt lazımdır. Səbirli olun, ürəyinizi dinləyin. Sizi yaxşı tanıyan insanların belə məsləhətini dinləməyin. Günün ikinci yarısı qeyri-adi bir tədbirə dəvət olunacaqsınız. İmtina etməyin. Bu, maraqlı olacaq. Balıqlar bürcü, 15 avqust 2023-cü il. Olduqca darıxdırıcı, həyata keçməsi çətin olan bir işin öhdəsindən gəlməlisən. Hər şeyə mümkün qədər ciddi yanaşmağa çalışacaqsınız. Bu davranışınız səhvlərdən qaçmağa, istədiyiniz nəticəni əldə etməyə imkan verəcək. Sizə heç kim köməklik təklif etmir. Amma buna kədərlənmirsiniz. Əksinə sevinirsiniz. Çünki bütün işlərinizi özünüz gördüyünüz üçün kiməsə işin necə edilməli olduğunu izah etməyə vaxt sərf etmək istəmirsiniz. Narahatlıqlarınız çoxdur, amma dostlarla görüşməyə, ailə tədbirinə, yaxınlarınızla görüşə vaxtınız olacaq. Sizə əziz olanlarla gözəl vaxt keçirəcəksiniz. Romantik bir görüş qeyri-adi və yadda qalan olacaq.